Hadisələr və insanlar. Albert Einstein. Almaniyada yaşayan yəhudi əsilli nəzəri fizik Albert Einstein üstün ağlı və etdiyi əhəmiyyətli elmi kəşflərlə məşhurdur. Riyazi hesablamalarla meydana gətirdiyi nəzəriyyə sonradan təcrübə olaraq dəfələrlə təsdiqlənmişdir. Y bərabər MC kvadratı tənliyi ilə əldə etdiyi düsturla ulduzların enerjini necə meydana gətirdiyini açıqlamış və nüvə texnologiyasına yol açmışdır. 5 müxtəlif qaynaqlarda ateist kimi təqdim edilən Einsteinin əslində Allah inancı çox güclü idi və bunu həmişə dilə gətirirdi. Einsteinin din və elmlə bağlı sözləri belədir. Dərin imanı olmayan həqiqi elm adamı düşünə bilmirəm. Bu hal belə ifadə edilir. Dinsiz elm topaldır. Einstein ayrıca elmin Allah inancını artırdığını belə demişdir. Elmlə ciddi məşğul olan hər kəs, təbiət qanunlarında insanlardan daha üstün bir ruhun olduğuna inanır. Buna görə elmlə məşğul olmaq insanı dinə aparır. Bunlar və bu filmdə verilməyən daha bir çox ifadəsi Einsteinin ateist olduğunu iddia edənlərin tamamilə yanıldığını göstərir. Bu yalan iddialar Einsteinin yaşadığı dövrdə və hazırda elmdən siyasətə qədər hər sahədə ateizmi təbliğ etməyə cəhd edən ateist diktaturaya məxsusdur. Ateist diktaturanın təsir etdiyi başqa bir sahə kosmik sahə idi. Lemaitre-in kainatın genişləndiyi iddiası Edwin Hubble-ın istifadə etdiyi nəhəng teleskopla rəsmi olaraq sübut ediləndə, Einstein bunu daha əvvəl nəzərə olaraq tapdığını ifadə edir. Ancaq o vaxt kainatın Allah tərəfindən yoxdan yaradıldığını inkar edib, sonsuz əvvəldən var olduğuna və sonsuza qədər əbədi qalacağına inanan materialist doqmadan təsirlənmiş və bu əhəmiyyətli kəşfini ortaya çıxarmamışdı. Əsrin ən böyük dahisi olan Einstein daha sonra bu hadisəni karyerasının ən böyük səhvi adlandırdı. Bu hadisə materialist doqmaların elmin önünü kəsdiyini və elm adamlarına mane olduğunu göstərən əhəmiyyətli dəlildir. Materialist doqmalara inanmayıb, kainatın genişləndiyini ilk dəfə üzə çıxaran Lemaitre, elm adamı olmaqla yanaşı, inanclı bir din adamı idi. Einsteinin ümumi nisbilik nəzəriyyəsi başqa bir əhəmiyyətli həqiqətə təkan verir. Bu nəzəriyyə, maddə və zamanın materialistlərin iddia etdiyi kimi dəyişməz və sabit, yəni mütləq gerçək olduğu fikrini əsassız etmişdir. Zaman və maddə sabit həqiqət deyil, adama görə dəyişir. Həqiqət bunu göstərir. Zaman və məkan mütləq olmayan, başlanğıcları olan Allahın yoxdan var etdiyi həqiqətlərdir. Zamanı və məkanı yaradan Allah əlbəttə bu anlayışlardan münəzzəhdir. Allah zamanın hər anını zamansızlıqda təyin etmiş, təsbit etmiş və yaratmışdır. Məhz materialistlərin dərk edə bilmədiyi qədər həqiqətinin özü də buradadır. Einsteinə qədər onu deyə bilərik ki, əgər materialist doqmalar Allaha inanan elm adamlarına mane olmasalar, onlar faydalı elmi kəşflər edə bilərlər. Ayrıca, elm Allahın varlığı, kainatın yaradılışı, qədər kimi çox əhəmiyyətli mövzularda böyük dəlillər təqdim edir. İmanı və Allah qorxusunu artırmaq, həmçinin qədəri anlayıb təvəkkül etmək üçün möminlər biliklərini daha çox artırmalıdırlar. Qovulmuş şeytandan Allaha sığınıram. Allahdan öz bəndələri içərisində ancaq alimlər qorxar. Həqiqətən, Allah yenilməz qüvvət sahibidir, bağışlayandır.